daxili bağlılıqlar da belə də demək olar. Çünki bəzən etik qaydalarla bağlı müəyyən suallar yaranır. Bir də görürsən ki, məsələn qonaq gəlib çevə, hamı başlayır bir-birinə siz danışmaq. Və evdə evdə aydındır ki, indi öz arasında tutaq ki, ata uşağı ilə və yaxud həyat yoldaşı bir-birinə ərinə. Bəzən ki, siz deməyə də bilər, bu məcburi deyil. Amma ki, mənim əsas diqqətimi cəlbirin bu etik qaydalarda. Valideynlərin övladına olan müraciəti xitabı. Bəzən o çox kobud deyirlər, məsələn, uşağı aşağılamaq. Nə bilim, sən çox fərasətsizsən, mən yüngül formasını deyirəm. Kimlərin yanında yəni bu düzgün. Belə demək olmaz. Mənə gəlir ki, bu mənada Yahudi xalqında çox maraqlı bir belə bir adət var. Yəni, onlar uşaqları heç vaxt pisləmirlər. Yəni, uşaqlara qarşı həmişə etik qaydalarda onları əzizləyirlər, onlara xoş söz deyirlər. Çünki uşaqda özünə inan və özünə təsdiq və onun güclü olmaq, istedadlı olmağa aşılanır. Və psixoloji cəhətdən də pis təsir edə bilir. Ən azından doğrudur. Bu doğmaların yanında, məsələn, öz ailə içi bunlar edilməlidir ki, uşaq tərbiyəsi mühüm məsələdir. Amma ən azından kənardan kimsə gələndə, yaxud qonaq gələndə evə, onun yanında uşağa deyilən hər söz, həm yaşına görə, ona pis təsir edə bilər və psixoloji onda zərbə kimi, zədə kimi qala bilər. Etik qaydaları riayət eləmək lazımdır. Ailə daxili etik qaydalar nələrdən ibarət olmalı? Gəlin sürətdən izləyək. Ailə üzvlərimizlə xoş və əyləncəli vaxt keçirmək, əsəf və gərginlikdən uzaq qalmaq üçün nəzakət qaydalarına riayət etmək vacibdir. Evdə ayaqqabı ilə gəzmək yol verilməzdir. Bu, qeyri-etik olmaqla yanaşı, həm də sağlamlıq üçün təhlükəlidir. Qidanı mətbəxtə qəbul etmək məsləhətdir, çünki ətrafı kirlədə bilərsiniz. Soyuducudan lazımi ərzağı götürdükdən sonra qapını bağlayın. Sizin görməli olduğunuz işi başqası etməməlidir. Bütün işləri xanımlar görməlidir. Əlbəttə ki, belə bir qanun yoxdur. Ev işlərində bir-birimizə köməklik göstərmək də nəzakət qaydalarından biridir. Beləliklə də işimizi daha tez bitirərik və əylənmək də kifayət qədər vaxtımız qalar. Yüksək səslə musiqi dinləmək digər şəxsləri narahat edə bilər. Musiqi dinləməyi hədsiz çox sevirəm. İstəyirəm sevdiyim musiqiləri hər kəs qulaq assın. Əylənmək hər bir şəxsin haqqıdır. Lakin elə etmək lazımdır ki, əyləncə problemi dönməsin. Axı, insan təkcə özünü yox, ailə üzvlərini də fikirləşməlidir. Bu qədər səs verərlər, axı, məni narahat edirsən. Mən musiqiyə qulaq asırdım. Axı, sənin qulaq asdığı musiqini mən dinləmək məcburiyyətində deyiləm. Çox sevirsən, qoş qulaqcığı qulaq as. Otaqdan çıxarkən işıqları söndürmək məsləhətdir. Sağlam və firavan ömür sürmək üçün etik qaydalara riayət etmək lazımdır. Günel Məmmədyarlı, Bəhram Nəcəfqulu Zadə, Nicat Məlikov, Şövqə Əzizov, Telesəhər.